Koca Aziz ki xəbəri gətdir ki, Çoroğlu dəlilər ələ keçdilər. Qoş Çoroğlu, sənə xəbər söyləyim, sənin eyvazından xəbərin varmı? Qaranlıq köylünü işıq eyləyim, sənin eyvazından xəbərin varmı? İyit də iyitdən çəkərmi minnət? Keçmiş babalarımızda belə bir xəsiyyət olub. Düşman kimi düşman sayılıb. Çətin gündə, qeyri yerdə, taftaq altda qalmamaq üçün qayıdıb elə bir çətin vaxtda düşmanın özünə arxa olub ki, o düşmanla baravar torpağını, yurdunu müdafiə eləyib, yenə genişlikdə deyir ki, sənki səndə, mənimki məndə. İyit də iyitdən çəkərmi minnət? Paşalar qabaqda buyurur cəllət. Hanı Dəmirçoğlu, o bəlli Əhməd, sənin eyvazından xəbərin varmı? Xoca Əziz, xocaların qəhrində, Xan Eyvazda Qızıl Gülün təhrində, qolu bağlı gördüm Bağdaş şəhərində, sənin eyvazından xəbərin varmı? Sözünü eşidəndə qayıdıb Nigarın üzünə baxdı. Gördün yar, elə bir haldadır, gözündən axan yaşın, necə dünən dediyim kimi, hər bir dənəsinə elə bil ki, min tümən pul sahibsən. Ürək alışıb, həmin bu söz deyir, xəbər verin, cəmid əllər oyansın, tutulubdur bir eyvazım əldədir, misri qılış qızıl qana boyansın, tutulubdur bir eyvazım əldədir. Yatmış idim, əşkər gördüm duşumu, əzəldən də mən bilirdim işimi, çəkin yəhərliyin çərləmişimi, tutulubdur bir eyvazım əldədir. Dəllər bir-bir yığın alırdı qoş Koroğlunun ətrafına. Düşmanlarım tamaşaya durarlar, şad olvan kem məclisi qurarlar, Koroğlu yetməsə yağın qırarlar, tutulubdur bir eyvazım əldədir. Şad olun, var olun.